Salam əzizlər, mən rəngsaz yaşam usta yenəsindəyəm. Əzizlərimiz, maşını gördüyünüz kimi, yəni bu maşın bəzi xırda işləri ki var idi, yəni biz onları görəcəkdik. Yəni yiyəsi ilə belə qərara gəldik ki, maşını lotka kraskalayaq, yəni dam çıxmaq şərti ilə və bir də bamperləri də çıxacaq. Yəni gələcəkdə asan mümkün olanda bamperləri də kraskalayacaq. Yəni hal-hazırda yəni bizim işimiz təkcə lotka kraskalamaqdır. Gördüyünüz kimi bir yerdə maşına baxaq. Bu saat indi maşını kraskalayacağam. Təkərləri yəni bağlamışıq. Və gördüyünüz kimi hissələrdə kraskalanacaq maşın. Onu biz sökmüşük. Yəni yüngül şkurkalamışıq ki, yesin istəyi elədi, yəni bu yeri qalsın deyə sonra üstündən təzdən yapışdıracaqlar. Ona görə bunu maksimal dərəcədə yəni sürtmüşük ki, heç olmaya yəni lipskalar getsin deyə, izi qalsın deyə, yəni yerini bilinsin yapışdıranda. Və bu da bizim maşınımız. Ətəklər ki var idi, dördündə də yəni kraskalı yazıyduq və bu qapıda sağ tərəf qapıda yəni qüsur var idi, sağ qırlada da yəni kant bizdən qabaqki malyarlar yəni kantı itirmişdilər. Yəni biz o kantı bərpa elədik, düzəltmişik. İnşallah tam kraska qutarandan sonra bunu çəkib sizə göstərəcəm mən. Maşının vəziyyəti belədir. Əzizlər, hələlik bu qədər. Ardı var. Əzizlərimiz, gördüyünüz kimi maşınımız tam olaraq hazırdır. Maşını deməli quruntun örtümlərindən sonra yəni 3 qat kraska vurulub və 3 qat da lak vurmuşuq. Gəlin bir yerdə maşına baxaq. Çünki maşınımızda yəni qabaq qapıda və arx qabaq kırlada yəni qüsurlar ki var idi. Kantları yəni düz getmirdi deyə biz onları düzəltmişik yəni və maşında bu kant sistemini yəni tam olaraq bərpa eləmişik. Çünki maşının bu qapısında və qabaq qırlasında qüsurlar çox idi deyə ona görə də biz bunu tam olaraq işləməli olduq. Gördüyünüz kimi əzbəzbə düppədüz, yəni kant gedir axıra qədər. Burada kant əyri gedirdi belə. Ona görə də biz buranı işlədik. Yəni sırf yəni maşının yəni dərdi bura gəlmək dərdi. Yəni bu qapı bir kırla idi və kırlaların ətəkləri idi. Dördü də yəni kırlanan ətəkləri kraskalanmalı idi. Bu sadəcə olaraq yəni kraskanın kırlaların kraskalarının rəngi ayrı-ayrı rənglərdə olduğuna görə biz məcburiyyət qarşısında olduq ki, yəni maşını opşi, yəni asfalt eləyək ki, yəni hamısı eyni qaydada rəngləri olsun. Damı ilə yəni çıxartmışıq kraskanı. Yəni eyni kraska damında da var. Yəni heç bir fərqi yoxdur. Maşını bu saat sizə göstərim. Maşında qüsur yoxdur qətiyyən. Əzizlərimiz maşında tərtəmiz. Yəni detalları tərtəmizdir gördüyünüz kimi və damını eləmədik. Arxa kapotdur. Burada gördüyünüz kimi sizə demişdim ki, yəni bunu elə vurmaq lazımdır ki, yəni tam olaraq xırda bir xətt qalsın ki, yəni nakliyakanı yiyəsi yapışdıranda tam olaraq yerinə yapışdırsın deyə ona görə biz buna əl vurmadıq. Və əzizlər, maşında, yəni maşını biz kraskalamışıq. Bir balaca, yəni tələsmişəm maşında, çünki nəyə görə yiyəsi həm maşını gözləyirdi, həm də ki üst-üstə lakı vuranda adətən yəni axıntılar olur lakda. Yəni o axıntıları yəni nəzərdə tutunur ki, yəni axıntı problem yaratmasın sizin üçün. Çünki axıntını yəni şkurka, balirovka eləyəndə, yəni zirzibillər ki olur lakdan sonra, yəni onlar hamısı təmizlənib gedir. Yəni onların yəni mən olmayım, qeyri-adi bir malyar olsun. Yəni əzizlər, yəni sizə deməyim odur ki, yəni kraskanın axıntısı olanda, yəni malyardan heç vaxt narazılıq
etməyin ki, yəni bu niyə axdı, bu niyə belə oldu. Sadəcə olaraq, yəni padrovka, şukurka padrovka olunanda onlar hamısı gedəcək. Yəni mən sizə onu göstərmək istəyirəm ki, mən özüm yəni tələsdiyimə görə, yəni 2-3 yerdə yəni xırda axıntılar olub burada gördüyünüz kimi. Yəni bu da yəni lakı həm gözləmədən vurmağı, həm də ki tez-tez yəni vurmağı tələsməyim, yəni ki belə bir işlərə səbəb olur. Və arxada da sizə göstərəcəm əzizlər. Belə bir xırda axıntılar var, yəni yüngül axıntılardır ikinci yerdə və bir də burada bir balaca axıntı var. Yəni bunlara yəni heç bir narazılığı yoxdur, yəni mənim üçün yəni narazılığı yoxdur, çünki nəyə görə maşının onsuz da maşını mən padrovka eləyib, şukurkalı padrovka eləyəcəm ki, yəni tam olaraq rəngi açılsın və lakdan sonra qonan o zirzibillər ki var kapotun üstündə, onlar hamısı, yəni onların hamısını aparım, onlar hamısı geçsin. Hələlik bu qədər əzizlər, minnətdaram, təşəkkür edirəm məni izlədiyinizə görə. Çox sağ olun, like-larınızı qoymağı unutmayın, abunə olmağı da unutmayın əzizlər. Çox sağ olun, təşəkkürlər, minnətdaram. Please like it as soon as they're released.